Əziz YouTube izləyicilərimiz, deyirlər 5 manata, 10 manata daroşka olmur. İnan ki olur. Baxın, metrəsi 10 manatdan başlayır, problem yoxdur. Hansı model istəsiz var, modellərimiz çoxdur. Qarışıq model də var, belə model də var, sırf sadə model də var. Zəhmət olmasa qardaş, onu da bir dənə göstər. Dükanımız göz qabağındadır, baxın. Bu da onun sadə modeli. 55 manatlıqları da göstərir. Ölçüləri var ha, nə ində desəz enləri var. 2 metriyə qədər 2 metriyə qədər var. Milyanlık var. Hələ bunu açsam buna bax hələ. Əsl milyoner rəngidir. Sən onu aç, mən bunu təqdim eləyim. Təqdim elə mən bunu. Bax, burada 300-350 dənə 2-nin üçü 55 manatlıq xalçam var idi. Hardasa 100-120 dənə qala qalmayadı. Bax, bu da bir həftənin içində satılıb. Bax, içində nə naxışlayırsınız var. Özdə, baxın, pakovkalı maldı, hələ Türkiyədən bura qədər hələ açılmayıbdır da. Yəni, mal, baxın, 2-nin üçəsi, nə yağış dəyib, nə də su dəyib. 2-nin üçəsi 55 manata. Gəlin, yığın, aparın. Metrəsi 15 manat, 20 manat. Eni 1.50'lər, eni 1.50 neçə olacaq qardaş? 20 manat. Ay, sağ ol. Baxın, fabrikin skoçunu qopardıram. Mal hələ açılmayıb, baxın. Hoppa. Bunun da hər endə olanı var. Kaldorlarda çox möhtəşəm görsənir. Villaların kaldorlarında çox möhtəşəm görsənir. Bir dənə də dədəbaba rəngi var idi, bardovu. Onu biz müasirləşdirmiş formada istehsala çıxartmışıq. Baxın, sizə hal-hazırda eni 1 metr olanı qardaş təqdim eləyir. 10 manat. 10 manat, bax, metrəsi 10 manat. Baxın, bunun da görünüşünə baxın. Super görünüşə malikdir. İçindəki desenlər, içindəki, baxın, bunlar hamısı bizim milli xalçalarımızın naxışlarıdır. Bir sözlə, nə istəsəz dükanda var, nə qiymətə istəsəz var. İpəklər 110 manata gəlib düşüb, 2-nin üçələrindən söhbət gedir. Və plus üstü, Təbriz xalçalarının əsl xalçalar bax bizdə. Zəhmət olmasa abunə olmağı unutmayın. Bildirişləri aktiv eləyin, sağ olun, var olun. Təşəkkürlər.